Azərbaycanın Qarabağ İqtisadi Rayonunda faydalı qazıntı yataqlarının qanunsuz istismarına qarşı Xankəndi-Laçın yolunda keçirilən etiraz aksiyası 88 gündür davam edir. Ekofəallar yolun hər iki tərəfində hərəkətə maniyyət öyrətmədən üzərində Azərbaycan, Rus və İngilis dillərində yazılmış plakatlar qaldırıb şuarlar səsləndirirlər. Yol aksiyanın keçirilməsinə baxmayaraq humanitar məqsədlər üçün açıqdır. Şuşadan keçən Xankəndi-Laçın yolundan Rusiya sülh məramlarına və Beynəlxalq Qızıl Xaç Komitəsinə məxsus avtomobillərin hərəkət etməsinə hər dəfə şərait yaradılır.